Ay ulduzlu üç rənglə başladı bu sevda. 11 nəfərlə deyil, 9 milyona çıxdıq meydanlara. Siz sevindiniz, biz sevindik. Siz üzüldünüz, biz üzüldük. Siz qələbələr qazandıqca biz qürurlandıq. İndi birlik zamanı üç rəngli yığma. İndi hədəflərə 11 nəfərlə deyil, 9 milyonla addımlama zamanı. Sevinmək bu millətə yaraşır. Qələbələr Azərbaycana yaraşır. Ramazanovdan Medvedev istiqamətdə göndərir Maksim zərbəsi və gol! Gol! Niyə də yox millim? Niyə də yox Azərbaycan?